Salam əziz izləyicilər, sizə yenə Tahir Ustadır. Bu dəfəki manqal kompleksim Qax rayonundadır. Demək kompleksimizə aiddir mini kürəmiz. Balacana 65'in 65'ə ki, o da davamlı qapı, kraskası, şüşə, termometre müşək kimi 15 şişlik mangalımız və plus da burada bir özəlimiz var, ocağımız. İki gözlü ocağımız tradisyonel. Bu ocağımız həm odundan, həm də qazla işləyəcək. Bu mangalımızın sayda variantıdır. Bu qədər. İnşallah gələn çəkilişlərə qədər görüşərik. Əlaqə nömrələrim qeyd olunacaq. Sağ olun, təşəkkürlər.